Salam hörmətli tamaşaçılar. Xoş gördük sizləri Elmanla Gəzək Görək verilişində. Bu dəfəki verilişimiz Qəbələ rayonundadır. Biz hal-hazırda Qəbələ rayonundayıq. Və verilişimizi yaxından izləyin ki, nələr baş verəcək, canlı şahid olasınız. Hörmətli tamaşaçılar, artıq bilirsiniz ki, biz Azərbaycanımızın, belə deyək də, 4 fəslin 4-ündə də ən gözəl və gəlməli-görməli yerlərindən biri olan Qəbələ şəhərindəyik. Hal-hazırda gördüyünüz kimi mənim fonumda Qəbələ Asan xidmətin inzibati binası yerləşir. Çox möhtəşəm binadır. Yəqin ki, bax, bu binaya gəlib, bu binanın xidmətlərindən yararlanan insanlar bilir. Və onu da qeyd edeyim ki, bura tək Qəbələ sakinləri yox, ətraf rayonlar da gələ bilər. Amma hansı rayonlar oralarını mən hələ bilmirəm. Bunu təbii ki, veriliş ərzində biz də sizlər kimi öyrənəcəyik. Gəlin gedək, içərdən baxaq, tanış olaq Qəbələ Asan xidmətlə. Hal-hazırda Qəbələ şəhərində yerləşən Asan xidmətin inzibati binasının ərazisindəyəm. İndi birazdan sizə deyəcəm, bax, gördüyünüz burada sarı cığır var. Çünki göstərə bilirsən, bu sarı cığır nədən ötürüdür? Görmə məhdudiyyəti olan insanlar üçün nəzərdə tutulub ki, yəni bax, bu cığırla onlar hərəkət edə bilirlər və istənilən xidmətə gedib gələ bilirlər. Belə deyək, siz tamaşaçılarımıza da bunu məsləhət bilirik. Ola bilə bəzi insanlar var ki, gəlirlər, yoxlanış ərəfəsində biraz narahatçılıq edirlər, amma narahatçılığa heç bir əsas yoxdur. Bu, həm sizin, həm də sizin ətrafınızda olan insanların, belə deyək, təhlükəsizliyinin qorunması üçün nəzərdə tutulur. Bax, burada artıq mənə işarə verirlər ki, bu əlinimdə olan metal nələr varsa, dəmirdən ümumiyyətlə nə varsa, bunları təhvil verib bu keçiddən keçməliyəm. Texnikanın gücünə olur, saqqızı da tutdur. Deyəcək, saqqızı zibimdə saxlamışdım. Keçə bilərəm, təşəkkür edirəm. Özü təqdim edəyim. Müalicəçi Eydərli Zaur. Zaur, bura gələn hər bir vətəndaşı yoxluyursunuz da? Bəli, bəli. Necə lazımdır, siz necə şey yoxladıq. Burada da hamı yüksək səviyyədə yoxlanılır. Tam təhlükəsi təmin olunursunuz, buraxılır içəri. Bax, çox gözəl. Doğrudan çox sevindirici bir haldır. Yenə deyirəm, heç kim buna etiraz bildirməsin. Nə ola bilər də adam var, gəlir deyir ki, yox, mən yoxlama. Niyə? Əgər mən yoxluyurlarsa, siz də yoxlamalıdırlar. Biraz yaxın durmuşam. Metalları üstümə yüklədiyizə səs gəlir. Hörmətli tamaşaçılar, hal-hazırda biz Asan xidmətin içərisindəyik. Bax, o, bəyək sizə dediyim o sarı cığır var idi, hansı ki, qapıdan içəri gələndən bir daha təkrar edirəm. Bu, görmə məhdudiyyəti olan insanlar üçün nəzərdə tutulub. Bax, görürsünüz, burada xətlər düzdür, yol ayrıcıları isə, belə deyək də, üzərindəki relieflər dəyişir və burada hiss eləmək olur ki, ayağından sürtüb hiss eləyirsən ki, bura yol ayrıcıdır. Yəni, buradan sağa da gedə bilər, sola da gedə bilər. Əgər siz Qəbələyə gəlsəniz, Qəbələdəki Asan xidmətə yaxınlaşsanız, bax, içəri girdiniz, sizi yoxladılar. Keçdiniz içəri, sağ tərəfdə məlumat bürosu deyək, məlumat bürosu var və burada xanımlar əyləşiblər, sizə yol göstərə bilərlər. Gəlin, yaxınlaşaq biz də xanımlara, biz də tanış olaq, siz də tanış olun. Salam, Mələkim. Salam. Necəsiz? Sağ olun. Özünüzü təqdim edin. Vətəndaşların qəbul işinin təşkili sektorunda baş mütəxəssis Şəbnəm Nərimanov. Şəbnəm xanım, bax, belə deyək, anlayışı olmayan bir insan. Bax, belə deyək, mənim ümumiyyətlə bu Asan xidmət haqqında heç bir anlayışım yoxdur. Gəlmişəm bura. Sizdən sual soruşuram ki, mən məsəl üçün, ümumvətəndaş pasportu, hörmətli tamaşaçılar, ümumvətəndaş pasportu deyəndə el arasında xarici pasport kimi tanınan yaşıl pasportları nəzərdə tuturam. Məsələn, mən gəlmişəm bunu dəyişməyə, amma bilmirəm harada dəyişməliyəm. Bunu sizə müraciət eləməliyəm ki, hara yönləndirməlisiniz, düzdür mü? Mən şəxsiyyət vəsiqəsində vətəndaş yaxınlaşır, biz məlumat veririk və müvafiq pəncərəyə qaldırırıq vətəndaşı. Müvafiq pəncərəyə, yəni harada aidiyyatı yerə? Hansı orqanda yerləşirsə, neçənci mərtəbədədirsə yönləndiririk, qalxır yuxarı vətəndaş.
Təşəkkür edirəm. Bax, indi mən hal-hazırda, məsələn, sürücülük vəsiqəsini dəyişmək istəyirəmsə, neçənci pəncərəyə yaxınlaşmalıyam? İkinci mərtəbədə A pəncərəsinə yaxınlaşacaqsınız. Əslində qalsa, mən bu məlumatda işləyən insanların yaddaşına həmişə həsəd aparam. Niyə? Çünki onlar hər şeyi əzbər bilirlər. Ya ola bilsin, hər gün onu təkrarən deyirlər ona görə. Şəxsən mən burada otursam, ən azı, belə deyək də, bir 50% vətəndaşın yolunu səhv yola göndərərəm. Çünki o boyda məlumatı yadında saxlaya bilmərəm. Amma Asan Xidmətin əməkdaşları bunu çox, belə deyim, yüksək səviyyədə eləyirlər və əzbər olaraq bilir. Bax, mən özüm qəsdən sürücülük vəsiqəsini dedim ki, ikinci mərtəbə, ikinci... Necə dediniz? İkinci mərtəbə A pəncərəsinə yaxın. Mən hələ ikinci mərtəbə ikinci fikirləşirdim. Sən demə A pəncərəsidir. Asan Xidmətin içərisində mənim diqqətimi cəlb edən bir burada avadanlıq var, bu texniki avadanlıq. Bax, bu gördüyünüz nədir? Bax, mən hal-hazırda, bax, bura çıxsam, birbaşa mərkəzləşmiş formada olan çağrı mərkəzinə yönlənəcək mənim görüntüm və ola bilsin, hansısa bir şikayətim varsa, hansısa bir iradım varsa, hansısa bir təklifim varsa, buradan birbaşa operatorlarla danışa bilərəm. Yaxınlaşaq, burada bir axsaqqal oturub. Salam eləkim, axsaqqal. Necəsiz? Olarsın yanınızda əyləşmək? Otur, otur, mən kesim ortaya yer. Otur, axsaqqal, sən də otur burada. Salam eləkim, necəsiz? Sağ olun, yaxşı olursunuz. Adınız nədir? Məhəmməd. Məhəmməd, onlar da sizə dayı kimi müraciət edir. Məhəmməd dayı, hara sakinisiniz? Qəbələ sakin. Şəhər yoxsa kənd? Yox, şəhər. Şəhərin özündəsiniz. Nə ilə bağlı gəlmişsiniz bura? Bura sənət var. Sənətlə bağlı. Bax, belə deyək, bu asan xidmətdə xidmətlər nəcədir, hansı səviyyədədir? Yaxşı, hər bir şey normaldır. Hər bir şey yaxşı. Bax, indi siz yəqin ki, bilmirəm, indi hansı sənətlə bağlı gəlmişsiniz. Ümumiyyətlə, əvvəllər asan xidmətin xidmətlərindən istifadə eləmişsiniz? Azmaz eləmişdik orada. İndi, amma gəlmişsiniz, bax, belə deyim, sürücü vəsiqəniz var? Bəli. Buradan almışsınız yoxsa? Yox, çoxdan almışsınız, indi vaxtı az qalıb gəlir. Hə, bax, indi siz də vaxtı az qalıb, indi görəcəksiniz, onu neçə dəqiqə düzəldirsiniz də. Amma əvvəl mənə ilə gəlir alanda ona çətinliyinə. Yeyib şəkildən almışdım mən, bəlanla, şeylə. Amma indi rahatlıqla alacaqsınız. Asan xidmət bu xidmətləri sizə, belə deyək də, belə deyək, inanın ki, bunu pay verib, elə bilin. Elədir. Narasılıq yoxdur ki? Xeyr. Çox gözəl. Bu, Asaqqalla da tanışaq. Asaqqal, siz özünüzü təqdim edin. Qərib. Kim? Mirzə Əliyev Qərib. Qərib. Qərib dayı, siz də birinci dəfədə Asan xidmətin xidmətlərindən? Yox, mən çox gəlmişəm. Mən buradan, deməli, şəhərə çıxırdım, baxdım ki, sürücülük vəsiqəmin vaxtı qutarıb da Bakıya gedir. Aha. Özü də bir ay üstündən keçib. Yəni, mən bura gəldim, heç inanmazdım. Dedim, görək nə deyirlər. Mən 15 dəqiqə sürücülük vəsiqəmi aldım. Buradan deyilə maşınla birbaşa da getdim şəhərə. Asandı, yaxşıdır, rahatdır. Məsələn, hamı qarşılanma yaxşıdır. Deyirsiniz ki, sürücülük vəsiqəsini alanda 15 dəqiqə yadıma da təsəvvür eləməzdiniz ki, elə bir şey. Çox mədəni, sivil qaydada. Sizə uğurlar arzulayıram. Çox sağ olun. Çünki biz də çıxaq, gəzək. Qəbələdə asan xidmətdəyəm, bax, gəzirəm burada. Vətəndaşların bir balaca səngiməyindən istifadə edib, əslində qalsa aşağıda adam çoxdur. Yəni, bir balaca səngiməyindən istifadə edib, yaxınlaşacam bu xidmətlərə. Və mənim diqqətimi nə çəkir? Bax, mənim sol tərəfimdə belə bir tablo var, elektron tablo. Bax, burada onlayn kod ilə növbə, kod ilə növbə, şəxsiyyət vəsiqəsi ilə növbə. Yəni, şəxsiyyət vəsiqəmi bura keçirdiyib, buradan növbə götürə bilərəm, hansı xidmət üzrə istəsəm. Onlayn kod növbəsi nədir, bilmirəm, bunu da öyrənərik. Və yuxarıda gördüyünüz kimi yazılıb 18 yaşına çatmış sürücülük vəsiqəsinin dəyişdirilməsi 18 manat. Bax, yuxarıda düzdür, mən çatdıra bilmirəm, amma belə deyək də, yəni burada bir 2 dəqiqə gözləsəniz, hansı sənədin qiymət rüsumu, dövlət rüsumu nədirsə, onu orada görəcəksiniz. Və onu da qeyd edim ki, asan xidmətdə dövlət rüsumu nədirsə, həmin rüsumu ödüyüb sənədlərimizi tam əminliklə deyirəm ki, ala bilərsiniz. Bax, mənim sol tərəfimdə yazılıb, yuxarıda lövhədə yazılıb lisensiyaların verilməsi. Amma hansı lisensiyaların verilməsi, bunu gəlin elə mütəxəssisin özündən soruşaq. Salam eləkim. Necəsiz? Çox sağ olun, xoş gəlmiş. Əlif. Özü təqdim eləyin. Samir Babayev. Samir, bax, burada mənim diqqətimi cəlb elədi lisensiyaların verilməsi. Bu, hansı lisensiyalardan gedir söhbət? Lisensiya hazırda 25 sahə üzrə lisensiya verilir. Sahibkarlıq xidməti göstərilmək üçün. 25 sahə üzrə. Məsələ, bir sahə. Ən prioritet sahələr əczaçılıq fəaliyyətidir, özəl tibb fəaliyyəti, tikinti quraşdırma, baytarlıq preparatlarının satışı. Bu üzrə əsas müraciətlər bu sahələr üzrədir regionda.
Deməli, Samir, belə çıxır ki, mən əyləşim, çünki çatdıra bilmirəm. Samir müəllimin dediyindən belə qəbul edirəm ki, hər hansı bir sahibkar, yəni bu asan xidmətin xidmətlərindən yararlanma hüququ olan insandan gedir. Yəni, hansı rayonda, hansı rayonlara xidmət göstərsə, həmin rayonların sakinləri. Gəlib bura, hansısa bir iş qurmaq üçün lisenziya almalarını burada rahatlıqla təmin edə bilirlər. Düzdürmü? Necə ərazi məhdudiyyəti yoxdur? Qaysanlar rayonundan müraciət edə bilərlər bizə. Hətta. Yəni, belə deyək, fərq yoxdur. Siz Gəncəyə qeydiyyatdasınız, Şəkiyə qeydiyyatdasınız, Qəbələdə qeydiyyatdasınız, Bakıda qeydiyyatdasınız, fərq eləmir. Gəlib burada rahatlıqla Samir müəllimdən lisenziyanı ala bilərsiniz. Düzdürmü? Bu lisenziyanın alma prosesi təqribən nə qədər vaxt aparır? Bizə biz sənədləri qəbul etdikdən sonra 13 gün müddətində lisenziya verilməsi təmin edilir. Çox gözəl. Hörmətli tamaşaçılar, bax görürsünüz. Bəlkə də mən düzdür, sahibkar olmadığıma görə mən bilmirəm. Bunu sahibkarlar daha yaxşı bilər. Qoy Samir müəllimə sağ olumu bildirim. Təşəkkür edirəm. Bunu sahibkarlar yaxşı bilir. Ola bilsin ki, vaxtı ikən bir lisenziyanı almaqdan ötürü, nəinki 10, hətta bəlkə də günlərlə vaxt gedirdi. Amma artıq bu 10 gün, 10 iş günü müddətində həll olunası bir prosesdir. Bunun özü böyük bir uğurdur. Bax, eşitdiniz, hardan asılı olmayaraq, gəlib Qəbələdə bir iş qurmaq istəsəniz, o 25 adda olan o hansı ki lisenziya ala bilərsiniz, onlarla bağlı gəlib bura rahatlıqla müraciət edib lisenziyanızı ala bilərsiniz. Bax, indi mənim qeydiyyat, hərbi qeydiyyat diqqətimi çəkir. Gəlin, yaxınlaşaq, onlarla da tanış olaq. Salam əleyküm, necəsiniz? Sağ olun, siz necəsiniz? Xoş. Adınız nədir? Səfərbərli və Hərbi Xidməti, Çağrış üzrə Dövlət Xidməti, müfəttişi Şakir Niftəliyev. Şakir. Şakir müəllim, bax, sizə vətəndaş nə ilə bağlı? Başa düşdüm, hərbi qeydiyyat. Bu rayonda olan insanların mı hərbi qeydiyyatından gedir söhbət? Ümumiyyətlə, bu haqda məlumat verərdiniz? Xeyr, yəni biz Qəbələ regional asan xidmət olaraq 9 regiona xidmət edirik və bütün regionlardan hər bir 50 yaşa qədər bütün kişi cinsli hərbi vəzifəlilərin, hərbi çota götürülən, hərbi ehtiyatlı olan vəzifəli şəxslərin hərbi qeydiyyatını dəyişirik burada. 3 saat ərzində xidmət göstəririk. Məsələ, mən qeydiyyatdayım Bakı şəhərinə, məsələn, gəlmişəm bu 9 rayonun birinə qeydiyyata düzəlməyəm. Mən hərbi biletimi götürüb, gəlib bura sizə qeydiyyata düşə bilərəm. 3 saat ərzində, bəli, biz sizə tam xidmət göstəririk, sizin hərbi qeydiyyatınızı Bakı şəhərindən çıxardıb, yəni bu 9 regionundan birinə yəni sala bilirik. Bu proses səhəmi 3 saatda başa gəlir. Bəli, 3 saat ərzində xidmət göstəririk. Mənim yadıma gəlir ki, mən öz yaşadığım yerə vaxtı ikən qeydiyyata düşməkdən ötürü 3 sutka, belə deyim, 23 dənə 24 saatı mən hərbi deyək də o əskəri hardan çaparmırlar. Orada mənim vaxtım gedib. Yəni həmin o mənim hələ 3 sutka gedən vaxtımı burada 3 saatda həll edirlər. Sizə işlərinizdə uğurlar arzulayıram. Təşəkkür edirəm dəyərli məlumat verdiyinizə görə. Qardaş, ikiniz də həmin eyni işi gördüyünüzə görə, eyni şöbənin insanı olur da sizdən müsahibə götürmürəm. Təşəkkür, minnətdaram. Arzularınızı dənizə danışın. Uşaqların göyə köpü üfürdüyü kimi. Ataların balalara qucaq açması, sevinclərin ən gözəli. Sevincinizə doğru qaçın. Sevinmək bəzən bu qədər asandır. Xanımlar, gün ortaya nə bişirim sualına cavabı? Gəlin danışığa baxsaz biləcəksiniz. Respublikanın əməkdar artisti Kəmalə Müzəffərin maraqlı açıqlamaları olacaq. Onu daha yaxından tanıyacaq. Sən niyə keçmişin unudursan? Bir kədər məni xoşbəxt eləyir. Aha, bunlar bir-birini sevirdilər. Bezirik biz. Xərçəngim xoşuyur bu xəstəliklə üzləşəndə. Bunu hamıdan çox yəqin ki, sən daha yaxşı bilirsən Zümrüt. Hələ də yaşamışam ki. Bir yerdə dayana bilməyən dinamik,
maraqlı, səs tembri gözəl Roman İsrafilov qonağımız olacaq. Böldük qrupda qalmaqda. İnsanı qabağa çəkən heç kəs yoxdur. Bilərdilər ki, Mələxanımın qardaşı oğluyuq. Baxış dəyişilərdi, hörmət dəyişilirdi. Evə qayıdıram, cibim doludur pullarla. Böyüyə hörmətsizlik elədi. 100 adamın içində gəlib yanımda durma. Bütün bunlar və daha çoxu Sərsad 11-də, Ayırbən Nefrində. Gəlin danışaqda. Problemlər bizə can sağlığımızı unutdurmasın. Nə vaxt gələcəyi bəlli olmayan və qısa müddətdə orqanizmə ələ keçirən infeksion xəstəliklər. İnsan özünü belə problemlərdən necə qorumalıdır? İnfeksion xəstəliklərlə mübarizədə nələrə diqqət eləmək lazımdır? Hamısını mütəxəssis deyəcək. Hamısını saat 2-dən etibarən yaşamaq gözəl edə biləcək sizlə bərabər. Yeni iştirakçılar, hörmətdən düşməmək üçün heç kəsdən yaxınlıq eləmir. Ya burada mənə yaxın olan elə də çox yoxdur. Nə qədər yaxın olsam, ya o qədər hörmətdən tez ya. Balaş özündən əvvəlki iştirakçılardan narazılığını da gizlətmədi. İndiki iştirakçılar, ya çox passivdir. Bir-birinə atmaca atmaqlar, söz atmaqlar. Ya sözlər olsa üzərinə desələr yaxşı olar. Bütün bunlar bazar ertəsi 6-nın yarısında. Fermamızda. İştirakçılar həftənin ilk gününə böyük iddialarla başladılar. Bizim möhtəşəmliyimiz çoxlarını incidir. Hələ bu harasıdır. Onda biz hələ 3 ay buradayıq ən azından. Qruplaşma var, üz-üzə qruplaşma aydındır. Yoxdur ki, yox. Elnarə xanımdan qruplaşma etirafı. Var, özümüz biləriz. Onda deyin ki, sizi yandırır. İştirakçılar yeni idarəçi seçdilər. Onlar qayıtdılar. Muraddan ümidini kəsən Həmidə özünə yeni dost axtarır. Bəlkə Bağış səhv yoldadır. Bəlkə Bağış səhv adamı seçib. Bax, bir dənə gözlənilmişsin. Gözlənilmişsin bu. Yaradıcı heyət getmək istəyən Murada veto verib saxlayacaq, yoxsa özü hər şeydən imtina edib Fermanı pulsuz tərk eləyəcək. Bütün bunlar bazar ertəsi axşam 9-da ARB-də. İki uşaq anası Jackie ölümcül xəstəliyə düçar olduğunu biləndən sonra uşaqlarını ögey anaları Isabel'ə tapşırmaq qərarına gəlir. Sadəcə olaraq Isabel sizin həyatınıza daxil olacaq. Lakin Isabel üçün bu iş çox çətin və məsuliyyətlidir. Görəsən, o bunu bacaracaq? Uşaqlarının xoşbəxtliyi səninlə bağlıdır. Julia Roberts, Susan Sarandon və Ed Harris ögey ana filmində. Bugün saat 17:30-da. Hədəflərinə doğru getmək üçün sevdiyin işi gör. Hal-hazırda Savalan kəndindəyəm və mənim fonumda Qızlağaç qoruğu görsənir. Niyə ora Qızlağaç qoruğu deyirlər? Çünki orada daha çox üstünlüyü Qızlağaç ağaçları təşkil eləyir. Və Qızlağaçdan sonra bu tərəfdən yəqin ki, bilməm, çayın səsini eşidirsiniz, eşitmirsiniz, bilmirəm, çayın səsi gəlir. Yəqin ki, çayın səsini eşitdiniz və mənim fonumda, bax, o ağaçlardan sonra Türyan çayla Qara çayın birləşir yuxarıda. Yuxarıda birləşir Çingiz. Yavaş-yavaş gəl, asta-asta gedək, danışaq. Mən burada olmağımın əsas məqsədini indi birazdan sizə deyəcəm. Mən niyə bura gəlmişəm, burada danışıram. Və birazdan inanın ki, sizin çoxlarınızın bura, belə deyək də, oylağı olacaq yay aylarında. Niyə, niyəsini deyəcəm. Biraz səbirli olun. Deməli, bax, gördüyünüz kimi orada Qaraçayla Türyançay birləşir.
Və buradan iki çay bir yerdə axır, gedir Ağdaş rayonuna tərəf. Və gördüyünüz kimi, bax o tərəfdə artıq o yuxarı təpələr Oğuz rayonunun inzibati ərazisidir. Və mənim bir diqqətimi bir şey cəlb elədi. Çünki göstərə bilərsən, orada bir yarımçıq tikili var. Mən elə bildim, hansısa bir tarixi bir abidədir. Amma mənə dedilər ki, yox, o tarixi abidə deyil. O, elə bil ki, vaxtı ikən o çaydan su, nasoslar olub orada. O çaydan suyu vurularmış yuxarı Oğuz rayonunun ərazisinə yerləri suvarmaq üçün. Hə, gələk çıxaq əsas məsələ. Məsələ nədən ibarətdir? Bax, gördüyünüz orada bir tikili var. Ən yaxın zamanlarda siz burada nə görəcəksiniz? İndi mən bilmirəm, veriliş nə vaxt efirə gedəcək, dəqiq bilmirəm. Bax, bu çaydan rafting üçün istifadə olunacaq. Gəlib burada raftinglə, o bildiniz daha hansıdır, başda kaskayla, o suyun içində üzə-üzə getmək. Deməli, bax, başlanğıcı buradan olacaq. 9 kilometr üzü aşağı gedəcəksiniz. Maraqlı olanlar üçün, o belə adrenalin idman növünü xoşlayanlar üçün, bax, burada rafting istirahəti olacaq. Mənə elə gəlir ki, o ilk görüntüləri biz göstərdik sizə. Bəs mən bayaqdan ona görə deyirəm ki, bax, bu kənddə əsas məsələ odur ki, bu yaxın gələcəkdə Savalan kəndinə daha tez-tez gəlib gedəcəksiniz və bu daha tez-tez gəlib getməyimizin də biri rafting sevərlər, o idman, o adrenalin idman növünü xoşlayan, ekstrem idman növünü xoşlayan insanlar gəlib burada ekstrem idman növü ilə məşğul olacaqlar, istirahət eləyəcəklər və kənddə hər cürə şərait var, belə deyək də, turistlərin qəbul olunması üçün, belə deyim, gəlib oturub burada, düzdür, Qəbələ şəhəri ilə bu Savalan kəndinin arası 35 kilometrdir və düzəngahda yerləşir. Qəbələ çox yüksəklikdədir və get-gedə gəlirsən Ağdaş yolu üzərində. Yəni, Qəbələ şəhərindən Ağdaş şəhərinə getdiyiniz yolun üzərində görəcəksiniz Savalan kəndi. Nə demək olar? Qalır sizdən nə? Gəlib buraları görmək və istirahət eləmək. Hörmət tamaşaçılar, bax gördüyünüz kimi mən Azərbaycanın ən gözəl, ən belə maraqlı bölgələrindən biri olan Qəbələ rayonunun ərazisindəyəm. Anons eləmişik ki, kəndi gəzdiyimiz kənd hal-hazırda Savalan kəndidir. Savalan kəndi haqqında bəzi məlumatları almaqdan ötürü mən soruşdum ki, kəndin icra nümayəndəsi hardadır? Dedilər ki, ancaq ərazidə olur bu vaxtlarda və mən də elə araşdıra-araşdıra gəldim, müəllimi tapdım burada. Salam müəllim, necəsiz? Xoş gəlmiş. Belə belə özünüzü belə çöndərin, qoy tamaşaçılarımız da siz. Bax, mən sizin adınızı öyrənmişəm kənd sakinlərindən. Özünüz təqdim edin özünüzü. Nüsrət, Qəbələ rayon Savalan kəndin inzibati ərazi nümayəndəsi. Nüsrət müəllim, necəsiz? Sağ olun, xoş gəlmiş. Üzət müəllim, bax, kənd ərazisində gəzirəm, kənd doğrudan o qədər maraqlı kənddir, o qədər xoşuma gəldi ki, bax, bu kənd, Savalan kəndi. Belə deyim ki, həm insanların o gülər üzlüyü, həm bu insanlarda bu, belə deyim də, bu kənd, o, nə deyim, kənd məhəbbəti, mən bu kənddə gördüm. Allah şükür, kənddə də ki, maşallah, hər şey var, qaz var, işıq var, internet var, biz Bakıda, şəhərdə internetə həsrət qalmışıq, burada gül kimi internet də var. Sizə nə soracağım? Bax, bu kənddə əhalinin sayı, kənd sakinlərinin əsas məşğuliyyəti bir də təsərrüfat. Kəndimiz 11 min kvadrat kilometr məsafə, 11 min kvadrat metr məsafəni əhatə edir. Kəndimizdə 493 nəfər əhali sayı 493, təsərrüfat sayı 86. Kəndimizdə ümumi orta məktəb var. Kəndimizdə Feşil tip mamı məntiqəsi fəaliyyət göstərir, kulu fəaliyyət göstərir. Kəndimizin zamanı əsasən təsərrüfat işləri ilə, kənd təsərrüfatı işləri ilə məşğuldur. Rayon rəhbərinin qayğısı nəticəsində hal-hazırda fındıq bağları salınır, taxılçılıqla məşğuldur. Çox geniş bir masivdə fındıq bağı ipəkçiliklə, barama emalı ilə bağlı xaricdən gətirilən tihlər əkilir hal-hazırda. Bunlar hamısı həyata keçirilir. Mən sözün düzü, valla belə, heç gözləmirdim, hörmət tamaşaçılar, bax, eşidirsiniz.
barama dediği o ipək parçanı almaqdan ötürü barama qurtları o, ipək qurdu. Deməli o burada var kənd sakinlərində, yoxsa hələ yoxdur? Bəli, yerlər hazırlanıb, indi tik gözləyirik, hal-hazırda çəkiliş də eləyə bilərik, yerlər hazırdır, tik əkilməsi ilə bağlı. Kəndimizin ərazisində böyük bir sahədə üzümçülük sahəsi var, kənd sakinlərinin əksər hissəsi üzümçülük sahəsində işləyir. Sonra Sınqız zavod fəaliyyət göstərir, əhalinin bir qismən bir hissəsi orada işləyir. Vin zavod var. Yəni, cəmatımız öz işi ilə məşğuldur, kənd təsərrüfatı işləri ilə məşğuldur. Belə deyim, Nüsrət müəllim o qədər gözəl kəndi anlattı ki, mən istəyirəm ki, belə deyim, sənədlərimi götürüm, gəlim, elə bəlkə bura qeydiyyat olun. Görünən dağa bələdçiyə ehtiyac yoxdur. Çox belə fəxr edici bir haldır ki, kəndimizdə qaz var gördüyünüz kimi, işıq var, hər şey, heç cəmatın bu barədə heç bir problemi yoxdur. Şəxsən rayon rəhbərinin diqqəti sayəsində bu işlər hamısı nəzarətdə saxlanılır. Çox gözəl. Bəli, bu qısa zaman kəsində bu cür maraqlı məlumatlara görə sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Canınız sağ olsun. Bir də sizə bir sual verim. Bax, sabah tutaq ki, bura hansısa turist gəldi. Bu turistin burada gəzməsi üçün şərait varmı? Kəndimiz iki sayın vadisində yerləşir, Türyansay və Qarasay ərazisində yerləşir. Kəndimiz turist axını üçün, turistlərin qəbul olunması üçün həqiqətən də çox mənzərəli, gördüyünüz kimi çox mənzərəli dağlıq bir yerdə yerləşir. İçməli suyu, istirahət üçün yeri, hal-hazırda kəndimizin kənar hissəsi olası olsa kəndimizin ərazisində rafting istirahət mərkəzi qismən, qısa müddətə istifadəyə verilməlidir, hazırdır, çəkiliş də apara bilərsiniz. Çox gözəl, çox mənzərəli. Mən həqiqətən belə hiss edirəm ki, qısa müddətə Qəbələnin özündən geri qalmayacaq kəndimiz. Bəli, belə görürəm. Tamaşaçılarımız rafting deyəndə o çonlarda zatda, o xarici verilişlərdə zatda görürsünüz. Başında o belə deyəndə dəbilqə, oturursan o qayığın içində o daşların arası ilə sürüşə-sürüşə gəlsən, suyun içində. Bax, həmin o idman növü gördüyünüz kimi bu kənddədir. Belə deyim, verilişimiz efirə nə vaxt gedəcək, mən özüm də dəqiq bilmirəm. Amma, hörmətli tamaşaçılar, bax, bu kəndi yaxşı yadınızda saxlayın. Niyə? Çünki yayda 100% bilirəm ki, o raftingə görə hamımız bir-bir gəlib burada o rafting xidmətindən istifadə edəcəksiniz. Bəli, sizə dərin təşəkkürümü bildirirəm. Sağ olun. Sağ olun, çox sağ olun. Hər bir işin necə əvvəli və sonu olduğu kimi, bugünkü verilişimizin də yarım saat əvvəl necə salamlaşmasıydısa, indi də bax eləcə sağollaşmasıdır. Sağollaşırıq ki, gələn verilişlərimizdə sizlərlə salamlaşaq. Operatorum mənim yadıma bir şey saldı. Qoy, bunu da deyim. Deməli, Bakıdan Qəbələyə avtobusla gəlmişik. Avtobus adamın birini 6 manata gətirir. Taksilər isə adamın biri 12 manata gətirir. Siz öz maşınınızla gələ bilərsiniz bura. Amma avtobus gəlir, gündə ən azı mən bildiyimə 1-2 dəfə maşın, avtobus gəlir şəhərdən bura, Bakıdan. Deməli, 6 manat biz avtobusa verib gəlib düşmüşük Qəbələdə. Qəbələdən bura taksi gətirir adamın birini 5 manata. Yəni, birini yox, deməli, 5 manat verirsən, taksinə gəlib düşürsən bu kənddə. Bu elədir 11 manat. Kənddə kafe var, burada oturub səhər günorta axşam yeməyini yesəniz, deməli, yol haqqı elədir 11 manat. Səhər günorta axşam yeməyi elədi hardasa deməli 5 manat, 7 manat, 12 manat, 8 manatda axşam yeməyi, 20 manatda bu. 20 manatda gündəlik 3 dəfə yeməyin, 20 manat o, 11 manatda bu. Elədi 31 manat, 31 manatla gündə 3 dəfə yeməyinizi yeyib və bura gəlib çıxa bilərsiniz. O ki, qaldı qalmağa, qalmaq məsrəfi isə biz Qəbələ ilə bu şəhərin kəndin arası, şəhərlə kəndin arası 30-35 kilometrdir. Gedib Qəbələdə qala bilərsiniz, biz də Qəbələdə tutmuşuq oteli. Qəbələdə isə otellərin qiyməti hər qiymətdə var, siz özünüzə uyğun otel tutub qala bilərsiniz. Biz otel tutduq, adamın biri 50 manatdan, bu da ümumi məsrəfin üzərinə gələndə eləyir 81 manat. Yəni, 81 manatla gəlib bir gün burada rahatlıqla istirahət eləyə bilərsiniz. Öz istirahətinizə fikir verin. Biz isə sağollaşırıq, bayaq dediyim kimi, növbəti verilişlərin birində salamlaşmaq üçün.